Çox xahiş edirəm, şəkilə diqqətlə baxasınız. Çox xahiş edirəm. Çünki bugün səhər saatlarından Hüseyin ortalıqda yoxdur. Və Hüseyinlə bağlı böyük narahatlığımız var. Böyük tədirginliyimiz var. Çünki Hüseyin bir neçə dərmanı var. Anası deyir, onu içməsə artıq qəzə də bilməyəcək. Hüseyinin fotoda 18 yaş olduğunu desəm, hər kəs inanacaq. Çünki görüntü, boybuxun bunu deməyə əsas verir. Amma ana deyir ki, Hüseyinin əslində 2 yaşı var. O mənada ki, əqli geriliyi var. Bəli, əqli geriliyi var və ana sözündən, harada yaşayırsan Bakı sözündən başqa heç nə bilmir. Nitqində məhdudiyyətlər var. Sağlamlığı ilə bağlı çox böyük əziyyət çəkən bir uşaqdır. Ona görə çox xahiş edirəm, gözlərimizi dörd açaq. Danışa bilmir, çünki nitq məhdudiyyəti var, çox söz bilmir. Mama, papa, Bakı, bundan başqa heç bir sözü bilmir. Anası, harada olursunuz, Reyhan xanım, harada nə bildin qaçıb, saat neçə radələrində? Bizə bir ətraflı məlumat ver, izləyicilər indi bizə yardım etməyə çalışacaqlar. İtkin düşüb səhər saatlarında və çox güman ki, gedib 2 yaş deyirik, geri dönə bilmir. Bəli, geri dönə bilmir, o evinə geri istəyir, amma dönə bilmir. Ona görə bütün tamaşaçılardan xahiş edirik ki, bu fotonu göz hafizələrinə, yaddaş hafizələrinə həqiq etsinlər, köçürsünlər. Haradan gəlirsiniz, həmin ərazilər daha diqqətli olsun. Harada yaşayırsınız? Müşfiq qəsəbəsi, 28 May küçəsi. Müşfiq qəsəbəsində yaşayırsınız, 28 May küçəsində. Həyət evidir mi orada? Bəli, həyət evidir. Əksəriyyəti çünki orada həyət evləridir. Kiminsə qapısını döyə bilər, Sulu Təpədir, Xocəsəndir, Xırdalandır. Orada evlər həyət evləridir, bir-birinin içindədir. Avtobusa minib harasa gedə bilər. Avtobusa minib gedə bilər harasa. Harasa gedə bilər. Siz niyə qoymuşsunuz ki, öyle? Ben işləyirəm, işə getmişdim. Atası yatıb. O da çıxıb gedir. O da çıxıb gedir. Siz təsəvvür edin, anası indi ətraflı danışacaq. Bir deyil, bir neçə dəfə bu hadisə təkrar olub. Və təsəvvür edin, hətta bir dəfə Şamaxıda tapılıb. Ona görə biz bu dəfə onun haradan tapılacağını bilmirik. Neçə dəfə qaçıb evdən? 3-4 dəfə qaçıb, 2 dəfə polis tapıb. 3-4 dəfə qaçıb. Bir dəfə telefon vermişəm əlinə ki, telefonla idarə eləyə bilim. Bir dəfə də Şamaxıdan, Mərəzədən tapmışam. İndi görəsən əlində telefonu varmı? Yoxdur, evdə qoyub çıxıb. Evdə qoyub çıxıb. Elə telefonu evdə qoyub çıxdığına narahatam, hər kəsdən xahiş eləyirəm. Onun vaxta şirə dərmanları var. Dərmanlarını atmasa qəti yeriyə bilməyəcək. Sizin daşınız üçün o sağlam uşaqlarını aparıb o internatlara, uşaq evlərinə qoyan anaların başına. Bir daha diqqətlə baxaq, sonra Nazlı bunu yuxarı çatdır bizim əməkdaşlara ki, monitora da versinlər. Hər kəs aydın görür Hüseynin fotosunu. Yenə deyirəm, Hüseynin çox böyük problemləri var, danışığında məhdudiyyətlər var, əqli geriliyi var, 2 yaş civarı, təsəvvür edin. Belə bir uşağın evə geri qayıdıb gəlməsi qeyri-mümkün kimi görünür. Qayda bilməyəcək. Anası da bilir, qayda bilməyəcək.